Azərbaycanda ev almaq üçün aşağı faizlə kreditlərin verilməsinə başlanılır. Belə ki, yaşayış sahələrini illik 4% almaq mümkün olacaq. Müraciətlərə fevralın 23-dən elektron ipoteka və kredit zəmanəti sistemi vasitəsilə start veriləcək. Bəs ipoteka yolu ilə evləri kimlər ala bilər? Güzəftli şərtlərlə mənzillər əldə edən şəxslər, şəhid ailələri, hərbi qulluqçular, məcburi köçkünlər, müəllimlər, dövlət qulluqçuları və jurnalistlərə şamil olur. Maksimal dəyər 100 min manata qədərdir. Ayrılan məbləğ yalnız 1970-ci ildən daha sonra tikilmiş çox mənzilli yaşayış binalarına, çarşı olan fərdəyət evləri və bağ evlərinə şamil olur. Ümumən bugünə qədər ipotek, kredit və zəmanət fondu tərəfindən 3 milyard manata yaxın pul ayrılıb və 48 mindən artıq mənzil müxtəlif növ kredit şərtlərlə vətəndaşlara satılıb. Bu ildə artıq ipotek, kredit və zəmanət fondu tərəfindən 87,7 milyon manat pul ayrılıb ki, bu məbləğlə də vətəndaşlar müraciət edərək kredit şərtlərlə mənzillər əldə edə bilərlər. Ekspert deyir ki, Bakı şəhərində qiymətlərin yüksək olmasını nəzərə alsaq, maksimal məbləğ olan 100 min manat o qədər də böyük deyil. Bununla belə bu məbləğə regionlarda yaşayış sahələri əldə etmək olar.